Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Hər birini salamlayırıq. Demək bu gün 15 fevral saat 12-nin yarısıdır gördüyünüz kimi. Və Ramiz Otudakı əməliyyatxana masasında əməliyyat blokunda ən çox qulaq asdığı mahnı Çiləş məni yaralamamasıdır. İndi isə Ramiz Oturun yanına gedirik. Ramiz Otur necəsiz? Ramiz Otur, bazar günü işləyik. Bunun səbəbi nədir? Bu haqda nə demək istəyirsiniz? Axı biz bazar günü işləmirdik, əməliyyatlarımızı iptal eləyirdik. Bazar günü əməliyyat yox idi. Ümumiyyətlə bazar günü işləmirik, belə Bəli. götürmək. Bu sadəcə olaraq xaricdən xəstələrimiz oldu. Bəli. Bizim də bu aralar demək olar ki, yerimiz olmadığına görə onları geri qaytarmamaq üçün Bəli. kollektivlə danışıb bu günə saldıq. Bəli. Amma bu son. Yəni bu o demək deyil ki, bazar günləri əməliyyatımız olacaq. Bu Sadəcə son. xaricdən gələn Azərbaycanlı vətəndaşım, bir Azərbaycanlı vətəndaşımız idi hər ikisi. Onlar üçün vaxtlarının çox getməməsi və təcili geri qayıdacaqlar üçün əməliyyatı vaxt itirmədən bazar gününə saldıq. Amma bazar günü əməliyyat salmırıq adətən, düzdür Ramil doktor? Bəli. Bir də xaricdən gələn Ramil doktora əməliyyat olan pasiyentlər üçün xahişimiz odur ki, əgər Ramil doktora əməliyyat olmaq istəyirsə, ən azından bilet almamışdan 10 gün öncə əlaqə saxlayıb günün olub olmadığın, boş yer olub olmadığı haqqında məlumat alın ki, nə biz tələsək əlavə gün artıraq əməliyyata, nə də ki siz rahat gəlib əməliyyat olub gedəsiniz. Sağ olun.